Salamu aleykum qardaşlar. Gördüyünüz bu yer hal-hazırda Şəmkir şəhərinin Dəllər qəsəbəsində olan yarım tikili məsciddir ki, hal-hazırda buranı Şəmkirin icra başçısı Alim Paşa və onun mavini Qüdrət müəllimin təşkilatçılığı altında buranı uçurdurlar, Allah evini dağıdırlar və burada şəhid ailəsinə ev tikirlər. Bu cürünə haqsızlıq və zülm olunur. Əslində, şəhid ailəsinin özü də etiraf edir ki, bəs biz də istəmərik ki, burada Allah evi dağıdılsın, yerində bizə ev verilsin. Amma deyirlər ki, biz neyin, niyə? Biz də icradan məcbur edirlər ki, sizə yalnız buradan ev tikə bilərik, başqa yerdən verə bilmərik. Bax, bu cürünə haqsızlıq olunur. Əslində, qalsa ki, icra nümayəndələri ki, bu işi görürlər, əslində, şəhidə hörmətsizlik edirlər, şəhidin ruhunu təhqir eləmiş olurlar. Çünki şəhidlik məqamını verən Allahdırsa, heç o şəhidin ruhu da rahatlıq tapmaz ki.